ağacın yapraqları hamısı yanıb. Bura cağazırın aşağısıdır. Gilas ağacıdır. Bu il gilas ağaçlarında meyvəsi yoxdur. Bax, gilas çiçək vaxtından bax, el olub. Quruyub üstündə. Elə bir ki, yarpaqlarına xəstəlik düşüb. Nə səbəb elə? Bax, burada da gilas çürüyüb üstündə. Kənddə də belə idi. Balaca-balaca üstlərində nöqtə qaralırdı. Bak, gilasın vəziyyəti bu bedəni. Bu gilas necə? Yoxdur. Buralar belə gözəllikdir. Bu gözəllikdə gilas ağacı, balaca ağacdır, bax, yarpaqlarının arası çox tanış gəlir amma, aralarında salxım salxım sallanırdı, amma gilas yoxdur bu yıl, bax, möhtəşəm, gözəl, hepsi də böyrədi, balaca ağaclarımız, bax, heç birinin arasında gilas yoxdur. Allaha şükürlər olsun. Torpaqlarımız azad oldu. Bax, bax, bağçalar, yurdumuz azad oldu. Allah şəhidlərimizə rəhmət edəsin.